Rusiyanın xalq artisti İnna Makarova vəfat edib. Bigaz xəbər verir ki, bu barədə 93 yaşlı aktrisanın qızı Natalia Bondarchuk məlumat verib. İnnanın ölümü və vidalaşma tarixi ilə bağlı isə heç bir açıqlama verilməyib. Qeyd edək ki, Makarova 1926-cı ildə anadan olub. O Genç, Gvardiya, Kız, Balzaminov'un Evliliği, Ölü Ruhlar kimi filmlerle meşhurlaşıp,